Xalq artisti Röya Ayxan ATV Magazin onlarla verilişində açıqlaması ilə diqqət çəkib. Xəbər zamanı xəbər verir ki, Röya Ayxan eşitdiyimizə görə ağır xəstəliyə tutulmuşsunuz sualına cavab verib. Müalicə alıram, 4 il dərman içməliyəm, qadın problemidir, ona görə həll etməyə çalışırıq. Həll edilməsə də belə davam edəcək, amma yaxşıyam. Həyatımda bir oğlum, bir də o dərman var. Dərmanın bir gün belə gecikməsi baş versə, 7-8 gün məni müalicə edirlər. Vaxtında qəbul edilməlidir, Röya cavab verib.